Salam dostlar, bu dərsimizdə də biz qaldığımız yerdən davam edəcəyik. Artıq növbəti bir cədvəl yaratmağın vaxtıdır. Baxıram ki, bizdə nə var idi burada? Document type-lar. Document type-sində yenidən cədvəl yaradıram və həmin cədvəli gəlin hazırlayaq. Yeni cədvəl yaratmaq üçün nə edirdik? Database-imizi açırıq. Database-imizdə table-lar cədvəlini açırıq. Table-lar qovluğunu açırıq. Table-lar qovluğu üzərində, adı üzərində sağ düyməni New deyib yeni table yaradırıq. Həmin bu table yaradanda artıq biz əminik ki, burada ID-si olmalıdır, tipi də int olmalıdır. Boş buraxıla bilməz. Sonra digər bir xüsusiyyəti, digər bir sütunu yaradırıq. Name n var, char olmalıdır və burada da dokumentin tipi deyək ki, 200 simvolluq yer tuta bilər. Mötərizə açıb bağlayırıq. Mötərizələr daxilində 200 simvolluq yer ayırdıq. Tamam, boş buraxıla bilməz dedim. Yuxarıda save düyməsi var. Fikir verin. Sıxıram. Bu dəfə properties-dən ad vermədim. Əgər properties-dən ad verməsəz, yadda saxlayanda sizdən adı soruşur. Deyirəm ki, bu cədvəlimizin adı document types olsun. Okay, document types cədvəlini yaratdım. Cədvəllərimizi refresh edək və görəcəyik ki, burada document types deyə bir cədvəl yaranıb. Bu cədvəlimizi açırıq və başlayırıq içindəki məlumatları doldurmalı. Anonslarda fikir verin. Anonslarda burada nə var? Bələdiyyə sənədi var. Gəldim. Bələdiyyə sənədi ID-si 1. Sonra keçirəm növbəti məlumata. Çıxarış var. Qupca. ID-si 2. ID-si 3 olaraq deyək ki, bizdə şəhadətnamə var. Tamam. ID-si 4 olan və yaxud 3 sənəsi də qala bilər bizdə. Müqavilə var deyə bilərik. Sərəncam var deyə bilərik. Tamam. Gəlin onları da yazım ikisin. ID-si 5 olan sərəncam var deyə bilərik. Okey. Bu da hazır. Document types cədvəlimiz var. Buradakı bütün cədvəllərdən çıxıram. Yuxarıda açıq qalan bütün səhifələrdən çıxıram. Təzədən gəlirəm anonslar cədvəlinə. Anonslar cədvəlində baxıram ki, yenə də bu dəfə document type nvarchar 200, yəni bu mətin kimi işarələnib. Nə etməliyəm? Anonslar cədvəli üzərində sağ düymə, design və bu dizaynda gəlib bizim bu object type tipini dəyişməliyəm, int deməliyəm. Və object type ID deməliyəm. Amma xatırlayırsınızsa biz həmişə deyirdik ki, anonslarda fikir verin. Document type-ı 1-2 yazmayıbsınızsa, o zaman siz bunu int edib yadda saxlasanız, fikir verin, gəlin yoxlayaq. Ctrl-S. Baxın, modify eləyə bilmirəm. Bələdiyyə sənədi envarchar-dır, int-ə çevrilə bilmir. Yəni, kiçik bir ingilis dili biliyiniz olsa, ən azından texniki ingilis dilinə sahib olsanız, biraz, yəni bu sizə tam olaraq məlumatı verir MS SQL. Anonslar cədvəlini modify eləyə bilmədim. Falan şeyə görə modify eləyə bilmədim. Tamam, yəni bir məlumat aldım, gedirəm anonslar cədvəlinə, deyirəm ki, hə, bələdiyyə sənədi var axı burada. Mən nə etməliyəm? Mən gəlməliyəm, baxmalıyam ki, dokument type-larımda bələdiyyə sənədinin ID-si nə idi? ID-si 1 idi. Bu deməkdir ki, anonslar cədvəlində bələdiyyə sənədi harada varsa olaraq 1 yazacam. Sərəncam olsaydı, başqa ID-ni yazacaqdı. Tamam mı? Yəni, həmin göstəricinin, həmin məlumatın mənə göstəricisi lazımdır. Şəhadətnamə olsaydı, 3 yazacaqdı. Müqavilə olsaydı, 4 yazacaqdı. Bu məntiqlə davam edirik. Artıq mən anonslar cədvəlində document type-ı da dəyişmişəm. Tamam mı? Burada bu cədvəldən də çıxdım. Baxın, burada hələ də ulduz qalıb. Çünki save eləməmişəm anonslar cədvəlini. Skeletini save eləməmişəm. Yəni, bu cədvəli açanda, baxın, mən bura nə yazmışam? Anons name, anons type yazmışam. Object type yazmışam. Object type ID kimi göründü. Okey. Name olaraq görür, amma convert eləyə bilmədi. Hətta burada Document type dəyişmir. Object type ID növbəti əvvəlki dərsdən idi. Document type ID fikir verin, dəyişmir. Niyə?
Çünki mən burada ulduzu hələ də görürəm. Bu ulduzu yadda saxlamalıyam. Yəni dəyişik yerləri yadda saxlamalıyam. Save dedim. Bu cədvəlim də artıq yadda saxlanıldı. Artıq mənim beləliklə 4 cədvəlim var. Və bu 4 cədvəl məlumatlar verir. Hansı cədvələ? Digər 3 cədvəl, 4-cü cədvəl olan bizim anonslar cədvəlimizə məlumatları verir. Beləliklə, yavaş-yavaş biz demək olar ki, normalizasiyanı tətbiq etmiş oluruq. Yəni, birinci səviyyəyə gəlirik. Amma tam gəlməmişik. Burada fikir versəz, hətta yox, ikinci səviyyəyə gətirmək istəyirik. Burada fikir versəz, ikinci səviyyəyə gəlmək üçün bu məlumatlara görə müəyyən bir sıxıntımız var. Burada bizim partial dependenslərimiz qalıb. Partial dependenslərimizi düzəldərik. Baxın, bu hissə partialdır, bura kimi. Bura kimi hətta. Bunun özünün partialdır. Telman nömrəsi bu. Telman Abbasov nömrəsi bu. Bir partial məlumatdır. Yəni, bu tipli məlumatları da yəni, biz normalizasiya etməliyik. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək hələlik.